Nizami Kino Mərkəzində Bakı Media Mərkəzi və Azərbaycan Film Kino Studiyası tərəfindən istehsal olunmuş Hadrut, Sən Azadsan sənədli filminin təqdimatı keçirilib. Film 44 günlük vətən müharibəsinin parlaq səhifələrindən biri olan Hadrut şəhərinin düşmən işğalından azad olunması əməliyyatından bəhs edir. Əməliyyata qərar verilməsindən əməliyyatın sona çatmasına qədər proseslər bütün detallarına qədər canlandırılıb. Artıq Hadrut ətrafındakı hakim mövqelərə xüsusi təyinatlar hakimdir. Çəkilişlər əməliyyatın keçirildiyi məkanlarda aparılıb və məhz həmin döyüşlərdə birbaşa iştirak etmiş döyüşçülər filmdə yer alıb. Film boyu real döyüş kadrları ilə bərabər bütün qoşun növlərinin, əsasən də xüsusi təyinatlıların aparıcı rol oynadığı hərbi proseslərdə fəndlər, döyüş səhnələri imitasiya olunaraq lentə alınıb. Bu film art filmindən çox, yəni incəsənət nümunəsindən çox, tarixi əhəmiyyət daşıyır. Senarisini bunun Ali Başkomandan yazıb, əsker icra edib, biz ekrana köçürmüşük. Hadrut əməliyyatın barəsində çəkiliş niyə çəkmək istədik? Çünki Hadrut özü qəliz bir reliefə malikdir. Orada ümumiyyətlə Hadrutu azad etmək çox çətin idi. Ancaq bizim orada böyük qəhrəmanlıq tələb edirdi. Və şükür Allaha ki, bizim qəhrəman oğullarımız kifayət qədərdir və məhz o qəhrəman oğulların əskərlərimizin sayəsində biz nəinki Hadrutu, bütün Qarabağ, bütöv Qarabağı azad etdik. Hadrut, Sən Azadsan filmini izləmək sanki həqiqətən də həmin o 44 günlük zəfər belə deyək, yürüyüşünün içində olmaq kimi bir hissdir. İnsan o səhnələrə baxanda bir daha bu qalibiyyətin, bu zəfərin, bu qəhrəmanlıq yolunun necə çətin və şərəfli olduğunu bir daha şahid olur və necə böyük bir qələbənin sahibi olduğunu anlayırıq. Qeyd edək ki, filmin baş prodüseri Arzu Əliyeva, prodüserləri Orman Əliyev və Nazim Hüseynov, ssenari müəllifi Rasim İsmayılov, quruluşçu rejissoru Cavidan Şərifovdur. Diana Cəlali, Nurlan Şahbazov, Space Xəbər.